Futbolov Zara Azərbaycan Premyer Liqasında 2021-2022-ci illər mövsümünün püşkü atılıb. Sadəcə 30-cu dəvət təşkil olunacaq çempionatda komandaların sayı 8 olaraq müəyyənləşdirilib. Püşkə əsasən ilk turda zirə, Qarabag, Neftçi Qəbələ, Keçlə, Sumqayıt və Sabah Səbayil matchları oynanılacaq. Puşkatman mərasimiindən sonra mətbuat nümayəndələrinin suallarını cavablandıran PFL prezidenti Ramin Musayev azarkeşlərin stadionlara buraxılması üçün müraciət etdiklərini deyib. Çempionatda 1 həftə qalmışa qədər yenə müraciət olunacaq. E, düşünürəm ki, əgər bu e, özünüz görürsüz ki, statistika baxırsınız, gündən-gündə artır pandemiyaya görə bu xəstələrin sayı artır. Bu hər birimizdən asılıdır. Əgər inşallah say artmazsa, problem yoxdur, sadəcə də düşünürəm ki, razılıq verirlər. Qurum rəhbəri Avro kuboklarda klublarımızın çıxışını da dəyərləndirib. Qarabağ çıxma şərti ilə o biri komandaların oyunları bəz üzücə oldu. Ancaq bu futboldur, futbolda olur. Həm Neftçiyə, həm Qarabağa uğurlar arzu edirik. İnşallah növbət oyunlarda bizləri sevindirəllər. Qeyd edək ki, Azərbaycan Premyer Liqasında yeni mövsüm avgustun 14-də başlayacaq.